Əslində bütün o tətbiq edilmiş qaydalarla mən də bir vətəndaş olaraq ilk növbədə razıyam. E, və bir əsas məsələ bilirsiniz nədir? Vətəndaşlarda olan məsuliyyət hissində. Hı -hı. Yəni tutulğun statusundan asılı olmayaraq, iş adamısan, bilmirəm, başqa bir sahənin insansından fərqi yoxdur. Səndə fərd olaraq, insan olaraq və vətəndaş məsuliyyət hissi varsa, Sən artıq bu qaydalara riayət edəcəksən. Təəssüflər olsun ki, bu ötən illər, ötən aylarda, hansı ki bu bəla artıq bizim də ölkəmizdə var. Bütün dünyada olduğu kimi bizim insanlarda sanki buna müxtəlif rakursan baxanlar var. Kimi bunu bir oyun adlandırdı, inanmadı. Kimi nə bilim başqa-başqa böyük-böyük təşkilatların kənardan təşkil olunmuş hə, tə, bir kampaniya kimi, beynəlxalq təşkilatların ə, müəyyən pul yeri kimi, biznes yeri kimi ortaya atdığı bir ə, problem kimi buna baxdı. Bir sözlə ə yuvarlaq götürsək inamsızlıq var idi. Am artıq bu gün biz o həddə çatmışıq ki, ölkədə ölkədə artıq Bizim doğmalarımız belə Hı -hı. Ə, bu xəstəlik üzündən ə, dünyasını dəyişir, vəfat edir. Ə, çoxlu tanışlarımız, dostlarımız var belələrinin sırasında. Artıq biz ə, bir növ başımıza bu işlər gəldikcə, şəxsən öz başımıza gəldikdən sonra artıq biz inanmırıq. Burada mənə elə gəlir ki, bizim cəmiyyətimizdə həmrəylik hissi də oyanmalıdır. Əslində biz həmrəyik, çünki biz vətən aylarda vətən müharibəsindən çıxdıq və vətən müharibəsi dövründə necə həmrək olduğumuzu hər kəsə sübut etdik, bütün dünyaya da sübut etdik. Bax bu da bir düşməndir. Yəni bu xəstəlikdə bir düşməndir. Bunun da qarşısını almaq üçün biz həmrək olmalıyıq. Tutaq ki, ictimai nəzarət deyirik. Əgər yolda yanımızdan bir insan keçirsə və maskasından düzgün istifadə etmirsə, biz ona irad bildiririksə, o bizi səmimi qəbul etməlidir. Yəni bizi bunu bir özünü Hətta mən bəyəm, yaxşı çox olsa belə fərqi yoxdur. Çünki təəssüflər olsun ki, təəssüflər olsun ax, bir çeydi deyə söz deyə bilmirəm. Təəssüflər olsun ki, mən dəfələrlə görmüşəm, məs xatirlərinə təyimləsin. Təbii ki, bütün yaşlılara bizim böyük hörmətimiz var, amma elə yaşlı insanlar bax bu qaydanı pozurlar. Halbuki bax görürsüz, elə sizin sujettdə də ə, sorğuda da danışanların əksəriyyəti görürsüz ki, orta yaşlı, yəni yaşın nümayəndələri daha çox, eyni zamanda yaşlılar da var idi. Bəli, onlar ə, cəmiyyətin daha çox bu problemi başa düşən insanlardır. Amma ya, hər kəs mi belə başa düşür? Məsələn biz gedirik indi e, dükana, bazara, filana, xüsusilə bazarlarda e, bu köhnə e, dillə desək kolxoz bazarlarına gedirik. Hı -hı. İnanın ki, satıcıların 3-dən birində yoxdur, 5-dən birində maska, nəinki bu çanaya qoyul, ümumiyyətlə e, o da yoxdur. Baxmıyar ki, ədalət naminə bunu da qeyd etdim ki, bazarda o e, quraşdırılmış gücləndirici bahsələrlə hər dəqiqədən bir demək olar ki hörmətli satıcılar və alıcılar məsələn COVID-19 qaydalarına riayət edir. Bu xəbərdarlıqlar olur. Hı. Amma buna baxmayaraq insanların o fərd olaraq məsuliyyətsizliyi bax ə, bütün problemləri yaradır. Və burada çox önəmli bir məsələyə toxundu İrayda xanım. Təbii ki şəhidlərimiz bizim baş tacımızdır. Onların dəfəmir rəsimlərində biz hər birimiz canla başla, ürəklə yəni iştirak etdik. Hətta orada biz ölsəydik belə bu xəssəlikdən. Yenə də biz bu yenə də az da onların yolunda. Bax o günlərdə də təbii ki, yoluxmalar mənə elə gəlir ki, təhdidlərsiz artdı. O kön qaldı deyirsiz ki, bax indi biraz gərginlik yaranıb. Hamı küçələrdə bacılar, qaçıllar nəsə almağa sanki həyatın sonu kimi baxırlar bu ayın 14-ünə. Bilirsiniz, bu da insan psixologiyası ilə bağlıdır. Çünki izə ilə gəlir ki, ayın 14-dən sonra artıq qapadılacaq hər mən, şey. Bax görək biz yaşanmışıq. Hərçənd bu hər biz bunu yaşadıq. 3 saatlıq SMS ilə icazə veriləcək. 3 saatda istənilən işini gedib görə bilirsən. Bazarlığa da gedə bilirsən. İstədiyin ə, insanlarla gedib görüşüb, bir işini görüb gələ də bilirsən. Hı -hı. Ə, digər tərəfdən də indi hər şeyi onsuz da biz bu ə, mobil telefon üzərindən edirik, kompüter üzərindən edirik deyə. Yəni mən düşünmürəm ki, hansısa bir çətinlik yarandır. Doğrudur. Hı -hı. Ölkədə ə, sosial təminat az olan O həssas qrup insanlar var. E, sağ olsun dövlətimiz, var olsun dövlətimiz ki, onları da yəni unutmur. 600 minə yaxın insana yenidən 190 manat e, civarında yəni yardım ayrılacaq. Bütün bunlar e, o deməkdir ki, heç nə və heç kim Dövlətin nəzarətindən kənarda qalmış. Və düşünürəm ki, biz bu indi burada bir söz də var. Bilirsiniz, mən bayaqları elə sizin həməkdaşa deyirdim, sərtləşdirmə sözünün özündə bir sərtlik var psixoloji baxımdan. Məsələn, mən çox istəyərdim ki, COVID-19 ilə bağlı sərtləş tərilmiş qaydalar və yaxud qaydaların sərtləşdirilməsi ifadəsini, o sərtləşmə ifadəsini ciddiliklə əvəz edirlər. Çünki, məsələn, bu qaydalarla bağlı daha ciddi addımlar atılacaq. Hı -hı. Bu daha yaxşı yumşaq səslənir. Yoxsa sərt deyəndə bu sözlərdə bir panika yaranır. İnsanların düşünə gəlir, sərtləşdirilərsə yəqin bizim başımızı kəsicəcəklər və yaxud nəsə, Hı -hı. bax buna bənzər bir şey bu sözdən bu yağır. Ona görə məncə ciddi addımlar atılmalıdır, ciddi tədbirlər görülməlidir. Siz insan mən ağları qeyd etdim. Başına gəlməyincə hələ özü inana bilmir. E, burada təkcə elə bu təcridlər filanlarla iş bitmir. Burada eyni zamanda mental bu təfəkkürümüzdə bir az e, dəyişiklik olmalıdır. Biz daha e, mütərəqqi yanaşmalıyıq baş verən hadisələrə. E, ağılla yanaşmalıyıq ki, bunun fəsadı nə olur? Bilirsiniz, ölümdən o yana heç bir şey yoxdur ki, yəni insan burada fakt ölür. Bu xəssəlik kim yoluxursa, yəni öhtəsindən gələ bilmədiklə, e, müalicəsini vaxtında ala bilmədikdə bu insanı öldürür. Yəni bu ölüm, doğrudur, insan psixoloqi olaraq heç kim ölməyinə inanmır. O nə ilə gəlir ki, daimi yaşayacaq, amma reallıq budur ki, bu insanı öldürür. Burda müraciət məsələsinə gəlincə, indi bilirsiniz ki, elə pandemiya ilə bağlı biz distant təhsildəyikdə e, neçə vaxtdır artıq. Distant, yəni tələbələrlə distant təhsil zamanı da e, hər dəfə biz müəllimlər də, tələbələr də ünsə onu deyirik ki, özünüzü qoruyun və özünüzü qorumaqla da eyni zamanda doğmalarınızı qormuş Ama olacaqsınız. Amma bizə gəl razılaşaq ki, onlara bir qədər qeyri-çitdi gəlir bu söhbətlər. Sözsüz ki, o gənclərin, o yeniyetmələrin xarakterindən irəli gəlir. Bu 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 fəhlə. Heç bu xəstəliyi qəbul etmək hə, istəmirlər. O, təbii ki, təbii ki, əgər e, bir az da orta yaşlı insanlar öz ölümünə inanmırsa, gənclər ümiyyətlə inanmırlar. Amma bütün hallarda biz bu təbliqatımızı aparmalıyıq ki, o gənclərimiz də Başa düşdüyü. Doğrudur, gənclərimiz e, cücüllə olurlar, e, sağlam olurlar, onlar daha e, yüngül keçirə hə, bilərlər. Bakteriyalara və yaxud antivirusa qarşı müqavimətləri orqanizmlərində daha güclü olur, immunitetləri güclüdür. Bunu başa düşdük. Sizdə heç nə olmayacaq. Bunu da başa düşdük. Amma siz daşıyıb gətirirsiniz evə, harda-sə yol oxursuz, gəni daşıyıb gətirirsiniz və evdə sizin immuniteti zəif olan ananız, atağınız var və yaxud bir hansısa baba nənəniz var. Hansı ki, sizi hamıdan çox hiss edən şirin nənələriniz, babalarınız, anadan başqa anadan böyük sevdiğimiz hansı bir varlıq var? İndi ataların xatirində dəyməsin. Təbii ki, ümumiyyətlə bizim bizim cəmiyyətdə anadan əzə heç bir şey yoxdur. Amma sən düşünməli, sən bir gənc olaraq ki, mən gedib gəzib gəlib evdə anamı yoluxdura bilərəm bu xəssəliyə və anası sonra da qala bilər. Bunu dərk et ki olaq. Yəni həm də həm qarşı tərəfi başa düşə. Yəni bütövlükdə ə, indi doğrudur, insanlar bu xüsusiyyələ ictimai nəqliyyətdə kimi əsəbi olur kimis harasa tələsir, gecikir filan. İndi onun vaxtını bilə bilmərik biz ki, niyə? Amma ki bütün hallarda biz doğru deyirsiz ki, yanaşmada biraz yumşaq olmalı ki, həmrəyliklə, qarşı tərəfi də anlamalı, qarşı tərəf də bizi anlamalıdır. Mən təcrübəmdən yadıma gəlir, səhər tezən 8-dən mən dərsə gedirəm və qarşımda hələ pandemiyadan qabaqki dövrlərdə bir nəfər cavan oğlan siqaret damağında tüstülə tüstülə gedir və xəfif də me sir. Yanında da iki az yaşlı uşağı, bir qız, bir oğlan. Hı -hı. Təbii ki, bütün balaları Allah sağlasın. Və mən də arxadayan tüssü artıq mənə vurur. Mən tez bir az ə, yeyin getdim, ona çıxatdım və dedim ki, ə, qardaşım, mümkünsə bu siqaretli çəkirsənsə ya dayan çək, ya da ki, ümumiyyətlə uşaqlardan arxada gəl, uşaqlar səndən qabaqda gelsin, çünki sənin o tüssün uşaqlara vurur. Hı -hı. Onlar da məktəbə gedir. Bu çox, çox rahat, çox gözəl qarşıladı bu ə, mənim bu sözümü. Hə təşəkkür eləyirəm, üzrlü sayım fidan və mən ötdüm, getdim. Yəni, amma bəzi digər... insanlar qayğılı olurlar Mübariz müəllim və onu da bilərlər. Çünki insanların bəziləri hı. o qədər aqressiv də olsalar, amma anlaşışlı şəkildə yanaşanlar da olur. Amma Ondan digər da... bir məsələn nümunə deyim ki, mən autizm xəstəliyinə ə, ə, əziyyət çəkən uşaqlardan birinin anası vururdu. Mən onun da şahidim. Artıq orada mən özümü saxlaya bilmədim birəs ciddi, birəs sərt, artıq sözün əsl mənasında o anıya öz münasibətimi bildirdim və təbii ki, o da elə mənə sərt cavab verdi ki, uşaq mənim də özümü bilərəm, siz kimsiz vəsait. Belələri də olur, amma ki bütün hallarda ə, bax mən bayaq həm həmrəylik deyəndə doğrudur, artıq indi bu ə, ciddi qaydalar güvəmindikdən sonra sosial təminatı az olan insanları biz qeyd elədik. Birinci dövrdə yadınıza gəlirsə, insanlar, bir az imkanı olan insanlar təbii ki, e, elə onların arasında sənət adamları var idi, idmançılar var idi və s. yardımlar edirdilər. Hı -hı, yəni hı -hı. yardım kamp kampaniyası keçirirdilər. Bunun özü də gözəl bir təbii ki, təqdirə layiq addım idi. Mən çox seyrdim ki, indi əgər imkanı olanlar varsa, artıq bu uzun müddətli biz bu pandemiyə şəraitində hı -hı. yaşayırıq. Əgər imkanı olanlar varsa, o kampaniyalar davam etsə. yerikkamishka iroda x